Ermənistan ve Azerbaycan arasında növbəti məhbus mübadiləsi aparılıb. Yeni Avaz.com haber verir ki, bu barədə Qarabağdakı Rusiya sülh məramlılarının komandiri general-leytenant Rüstəm Muradov jurnalistlərə açıqlama verib. Generalın sözlərinə görə bir nəfər hərbi əsir Bakıya gətirilib, 5 nəfər isə İrəvana qaytarılıb. Rüstəm Muradov qeyd edib ki, Rusiya sülh məramlı qüvvələri bundan sonra da 3 tərəfli sazişin icra olunması üçün vasitəçilik edəcək. Bugün Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin onlayn formatda növbəti iclası keçirilib. İclasda Vergilər Məcəlləsinə dəyişiklik edilməsi haqqında qanun layihəsi müzakirə olunub və plenar iclasda baxılması üçün tövsiyə edilib. Qüvvədə olan vergi məcəlləsinə əsasən buğdanın idxalı və satışı, buğda ununun və çörəyin istehsalı və satışı 2017-ci il yanvarın 1-dən 4 il müddətinə ƏDV-dən azad olunub. Lakin hazırda qəbul edilmiş dəyişikliyə görə buğdanın idxalı və satışı, buğda ununun və çörəyin istehsalı və satışının 2017-ci il yanvarın 1-dən 7 il müddətinə ƏDV-dən azad edilir. Eyni zamanda kəpəyin istehsalı və satışının da ƏDV-dən azad edilməsi müddəti də 3 il artırılır. Qüvvədə olan məcəlləyə əsasən kəpəyin istehsalı və satışı 2019-cu il martın 1-dən 2 il müddətinə ƏDV-dən azad edilib. Biz dünyadan təcrid edilməmişik, ona görə COVID-19'un yeni ştamının Azərbaycanda da olma ehtimalı var, amma qaydalara əməl etməklə, vaksinasiyaya daha ciddi yanaşmaqla bu işi asanlaşdıra bilərik. Oxu24.com xəbər verir ki, bunu trendə təbibin infeksiyon xəstəliklər üzrə işçi qrupunun üzvü Vüsalə Yaşar deyib. Onun sözlərinə görə COVID-19'a qarşı insanlara vurulan vaksinin İkinci dozasından sonra orqanizmdə 60-90% qoruyuculuğun yaranacağı gözlənir. Lakin insanlar, mən artıq peyvənd olundum, yoluxmayacağım deyərək rahatlanmamalıdırlar. Hər kəs qorunma tədbirlərinə əməl etməlidir. Biz hələ COVID-19'a qarşı vaksinin qoruyuculuq müddətinin nə qədər olacağını bilmirik. Ümid edirik ki, bu müddət heç olmasa 1-2 il olsun. Qrip əleyhinə vaksində qoruyuculuq müddəti 1 il hesab edilir. COVID-19'a qarşı vaksinin də müddəti bu qədər olsa uğurlu sayı bilər. Çünki bu halda yoluxma zənciri qırılacaq və yoluxma az əhali qrupunu əhatə etməyə başlayacaq, deyə bildirilib. Bu barədə Prezident yanında Əfv Məsələləri Komissiyasının üzvü Konstitusiya Araşdırmalar Fondunun rəhbəri Əli Məmməd Nuriyev deyib. O bildirib ki, Əfv sərəncamının imzalanması Prezidentin müstəsna səlahiyyətidir. Ənənəvi olaraq hər il Novruz bayramında Prezident tərəfindən Əfv sərəncamı imzalanır. Sonuncu sərəncam 2019-cu ildə Novruz bayramı ərəfəsində olub. Ötən il isə pandemiya ilə əlaqədar aprel ayında yaşı 65-dən yuxarı risk qrupuna aid bəzi məhkumların cəza çəkmədən azad olması ilə bağlı. Prezident İlham Əliyev tərəfindən sərəncam imzalandı. Azərbaycan Ali Baş Komandanın rəhbərliyi ilə vətən müharibəsində böyük bir qələbə qazandı ordumuz. İşğal olunmuş torpaqlarımızı düşməndən azad etdi. Bu, böyük qələbədir. Bu qələbə münasibətilə də düşünürəm ki, Əfv sərəncamının imzalanması gözlənilirdi. Nuriyev deyib ki, qarşıdakı aylarda amnistiya aktının da qəbul ediləcəyi gözlənilirdi. Bu, hazırda cəmiyyətdə çox müzakirə olunan mövzulardan biridir. Sonuncu amnistiya aktı. 2016-cı ildə 1-ci vitse-prezident Mehriban Əliyevanın təşəbbüsü ilə qəbul olunub. Ümumiyyətlə, Azərbaycanda son 4 amnistiya aktının təşəbbüskarı Mehriban xanımdır. İndiyə qədər hələlik komissiyanın iclası keçirilməyib. Oxu24.com xəbər verir ki, APA-nın əldə etdiyi məlumata görə Əfv Komissiyasının yeni tərkibdə ilk iclasının bu həftə keçiriləcəyi gözlənilir. Qeyd edək ki, Prezident İlham Əliyev 2020-ci il sentyabrın 8-də Azərbaycan Respublikasının Prezidenti yanında Əfv Məsələləri Komissiyasının yeni tərkibinin təsdiq edilməsi haqqında sərəncam imzalayıb.
Azərbaycan Respublikasında koronavirus infeksiyasına 164 yeni yoluxma faktı qeydə alınıb. 330 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 2 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 28242 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 19939 nəfər müalicə olunaraq sağalıb, 376 nəfər vəfat edib. 7927 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Bu azalma ilə əlaqədar yumşalmalar olacağı gözlənilir. Azərbaycan ordusunun daha 5 hərbi qulluqçusu minaya düşüb. Yeni Avaz.com xəbər verir ki, reportun əldə etdiyi məlumata görə hadisə Tərtər rayonunun Talış kəndi istiqamətində baş verib. Belə ki, ən saylı hərbi hissənin komandiri Polkovnik Leytinant Kamil Duniyev, həmin hərbi hissənin leytinantı Həsən Əhmədov, müddətdən artıq həqiqi hərbi xidmət qulluqçuları Sərxan Qəribov, Elşad Orucov və Məhərrəm Ağayev minaya düşüblər. Hadisə zamanı hərbi qulluqçular ağır xəsarətlər alıblar və hərbi hospitala təxliyə olunublar. Kamil Duniyevin ayağı amputasiya edilib. Faktla bağlı araşdırma aparılır. Allah şəfa versin. Azərqaz İstehsalat Birliyi abonentlərə təbii qazdan istifadəyə görə SMS bildirişlərin göndərilməsinə başlayır. Bununla bağlı proqramlaşdırma işləri tamamlanmaq üzrədir. Yaxın 10 gün ərzində proses tam reallaşdırıla bilər. Ümumilikdə, birlik üzrə qeydiyyatda olan 2 milyon 400 minə yaxın əhali abonentinin araşdırma zamanı təxminən. 700 minə yaxın olanın mobil telefon nömrələrinin baza məlumatlarında əksini tapdığı məlum olub. İlkin olaraq Bakı şəhəri və Abşeron yarımadası üzrə borcu. Ən azı 10 manat olan 40 min abonentə SMS bildirişlərin göndərilməsi nəzərdə tutulub. Sonrakı mərhələdə isə proqram təminatı təkmilləşdirilməklə bildirişlərin. Göndərilməsinin əhatə dairəsi genişləndiriləcək. Rəqiqləşdirmə aparmaq məqsədi ilə abonentlərimizdən xahiş edirik ki, istifadələrində olan mobil telefon nömrəsini və qaz sayğacının fotosunu 0773 milyon 104 104 saylı WhatsApp nömrəsinə göndərsinlər. Onların məlumatları da abonent bazasının mövcud məlumatları ilə bir daha yoxlanılacaq. Əgər bazada ümumiyyətlə yoxdursa əlavə ediləcək, deyə bildirilib. Bir ilə yaxındır ki, Azərbaycanda koronavirus pandemiyasına görə toy və yas mərasimlərinin eləcə də digər kütləvi insanların toplaşdığı yığıncaqların keçirilməsinə icazə verilmir. Toylara qoyulan qadağanın ölkədə demoqrafik problemlərə gətirib çıxaracağı ilə bağlı fikirlər səsləndirilir. Məhz buna görə də toyların müəyyən qaydalar çərçivəsində, yəni 50-80 nəfərlə qonaq dəvət etməklə keçirilməsinə icazə verilməsinin vacib olduğu bildirilir. Azərbaycanda koronavirusa yoluxanların sayında azalma müsbət dinamika ilə davam edir. 80 nəfər qonaqla toyların keçirilməsinə icazə verilə bilərmi? Oxu24.com son xəbər Aza İstinadən xəbər verir ki, bununla bağlı Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov bildirib ki, martın 15-dən sonra 80 nəfərlə toyların keçirilməsinə icazənin verilib-verilməməsi ilə bağlı məndə heç bir məlumat yoxdur. Çünki bu barədə hələlik heç bir rəsmi qərar yoxdur, deyə bildirib.